Fəxr edirəm ki, Azərbaycan mənim vətənimdir. Mən bu şəhəri və dostlarımla burada vaxt keçirməyi sevirəm. Böyüdüyüm müddətdə həm yaşıtlarım qızlar divardan pop ulduzlarının şəkillərini asırdılar. Mənim isə öz qəhrəmanlarım var idi. Həmin vaxtlarda valideynlərimin nə düşündüklərinə əmin olmasam da, atam həmişə futbol oynamağımı dəstəklərdi. İl öncə Azərbaycanda qadınlar ümumiyyətlə futbol oynamırdılar. Uzaqa 2012-ci ildə Azərbaycan FIFA U17 qadınlar arasında dünya çempionatına ev sahibliyi edir. Oyuna hazırlaşan zaman yalnız oyun haqqında fikirləşdim. Yalnız oyun və komanda yoldaşlarım üçün əlindən gələn etmir. Bizlər futbol oynayan qızlar deyilik. Bizlər qız olan futbolçuları.